Dəyərli müştərilərimiz, Prospekt yolunun 150 metrik məsafəsində belə bir gözəl, geniş həyəti olan 5 daş kürsü üzərində şəxsi istifadə üçün tikilmiş həyət evimiz satılır. Evimiz yeni təmir olunub, şəxsi tikili evdir. Qoşa daşdır, geniş həyəti var. Evin dörd bir tərəfinə də keçmək mümkündür. Çox gözəl, geniş həyəti var. 4 otaqlıdır, tam təmirlidir. Təmirdən sonra yaşayış olmayıb evdə. Daxil olaq evimizə. Bura evimizin giriş hissəsidir. Belə bir gözəl, geniş koridoru var. İlk öncə keçək qonaq otağına. Qonaq otağı ilə tanış olaq. Qoşa daşdı qeyd etdiyim kimi 4 otaqlıdır. Bura qonaq otağı. Gözəl də təmir olunub, yaxşı da qiymətə satılır. Qeyd etdiyim kimi Prospekt yolunun 150 metrik məsafəsində yerləşir Xırdalan şəhərində. Kupcalıdır. Ən əsası, yəni kupcalıdır. Digər üçüncü otaq. Bu hissədə dördüncü yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Qiymət cəmi 85 min manatdır. Endirim nəzərdə tutulub. Həyətində gördünüz, geniş həyətli bir evdir. Əlaqə nömrələrimizlə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.